Okinavaya gələn turistlərin buradan ən çox alıb apardığı şeylərdən biri də içində həqiqi habu ilanı olan bu spirtli içkidir. Yəni habu sake. Habu Okinavada geniş yayılmış bir ilan növüdür. Habu sake düyüdən hazırlanan spirt əsasında hazırlanır. Həmin bu spirtin adı avamoridir. Əvvəlcə avamori, bal və müxtəlif otlar qarışdırılır. Daha sonra isə öncədən öldürülmüş habu ilanı bu içkinin içinə yerləşdirilir və orada uzun müddət saxlanılır ki, içkiyə dad və başqa xüsusiyyətlər versin. Habu sake zəhərli bir içki deyil, çünki onun tərkibindəki spirt ilanın zəhərini parçalayır və onu zərərsizləşdirir. Bu çox güclü bir içkidir. Alkoqol faizi 30 ilə 50 arasında dəyişir. Gəlin görək qiymətləri necədir. Burada gördüyünüz bu 3.3 litrlik bankada olan habu sakenin qiyməti vergisi ilə birlikdə 55 min yen, yəni hardasa 340 dollar. Burada daha kiçik ölçüsü də var. Məsəl üçün 420 mililitr. Bu 9680 yendir vergisi ilə birlikdə hardasa 60 dollar. Bəs siz bu içkinin dadına baxmaq istəyərdiniz?